Çox vaxt göz ardı edilsə də sonsuzluğa səbəb olan infeksiyalar vardır və bu infeksiyalar sonsuzluq hallarının %15-ini təşkil edir. Bu infeksiyalara səbəb olan bir neçə amillər ola bilər. Bunlar bakteriyalar, viruslar yaxud da göbələklər ola bilər. Bunlar həm kişidə, həm də qadınlarda görülə bilir və həm kişinin, həm də qadının sonsuzluğuna gətirib çıxara bilir. Bakteriyalardan danışmalı olsaq, bakteriyaların bir neçə növü var ki, şübhəli haldadır, amma digərləri tam olaraq sonsuzluğa səbəb olduğu dəqiq bilinən bir məlumatdır. Bakteriyalarda mikoplazma və ureaplazma indirekt şəkildə hamiləliyin başa çatmaması və hamiləliyin olmamasına səbəb ola bilir. Çox vaxt testislərə qədər gedib çıxmasa da bunların özünün spermanın üstünə yapışdıra bilmə qabiliyyəti vardır. Və bunlar sperma ilə birlikdə bətinə qədər gedərək orada döllənmənin qarşısını ala bilir. Nəticədə infertilliyə səbəb ola bilir. Qadınlarda kişilərdən fərqli olaraq bu növ bakteriyalar daha ağır keçir və nəticə olaraq serviksin və uşaqlığın iltihabına səbəb ola bilir. Bu isə döllənmədən sonra, mayalanmadan sonra yumurtanın uşaqlığa yapışmasının, implantasiyasının qarşısını ala bilir. Başqa bir bakteriya növü, hansı ki sonsuzluqla daha çox əlaqələndirilir, bu xlamidiyadır. Xlamidiya əsasən kişilərdə və qadınlarda yenə görülür, ancaq fəsadları daha ağırdır. Kişilərdə xlamidiya infeksiyası zamanı xlamidiya testislərə qədər gedə bilir və nəticədə azospermaya səbəb ola bilir. Spermanın quruluşunu və hərəkətini, hətta onun həyatda qalma ehtimalını azaltmış olur. Qadınlarda isə eyni şəkildə yenə serviks və uşaqlıq infeksiyasına səbəb ola bilir. Araşdırılmalar zamanı xlamidiya və sperma birlikdə inkubasiya edilmişdir və nəticədə görülmüşdür ki, spermanın hərəkəti, onların həyatda qalma ehtimalı çox aşağıya düşmüşdür. Bakteriyalardan başqa bəzi parazitlər də vardır ki, onlar da sonsuzluğa gətirib çıxara bilir. Bunlardan ən önəmlisi trichomonasdır. Trichomonas kişilərdə və qadınlarda görülə bilir, amma digərlərindən fərqli olaraq daha kəskin fəsadlara gətirib çıxarır və trichomonas xlamidiya kimi yenə testis və serviksə qədər gedib çıxa bilir. Trichomonas xlamidiyadan fərqli olaraq parazitdir və demək olar ki, eyni simptomlara səbəb ola bilir. Ancaq bu trichomonasın özəlliyi ondadır ki, onun ifraz etdiyi bəzi enzimlər var. Bu enzimlərin adı proteinaza olaraq keçir. Bu isə proteinləri öldürən bir enzimdir. Bu enzimin sayəsində mayalanmanın qarşısı alınır və spermanın hərəkəti qeydə alınacaq qədər enir. Bundan başqa bəzi viruslar da vardır ki, onlar da həmçinin sonsuzluğa səbəb olur, amma bu səfər kişilərdə daha çox özünü viruzə verir, nəinki qadınlarda. Bunlardan biri herpes virusudur. Testisin herpes virusu ilə infeksiyası zamanı spermanın sayında ciddi azalmalar görünür və sonsuzluğa gətirib çıxara bilir. Amma bu o demək deyil ki, bu qadınlarda heç bir fəsad törətmir. Əksinə, qadınlarda da yenə eyni şəkildə sonsuzluğa gətirib çıxardacaq fəsadlar yarada bilər. Başqa bir virus növü isə papiloma virusudur. Qadınlarda daha çox serviks xərçənginə səbəb olan papiloma virusu kişilərdə də yenə eyni herpes kimi az sperm sayına gətirib çıxara bilir. Qadınlarda isə uşaq dünyaya gətirmə ehtimalı azalır. Sonsuzluğa səbəb olan infeksiyaların diaqnozu real-time PCR vasitəsilə həyata keçirilir və bu ən dəqiq yöntəm sayılır. Bu yöntəm ilə biz bu virusları genetik olaraq tapırıq, aşkar edirik, onların həm keyfiyyət və həm də kəmiyyətini deyə bilirik. Sonsuzluğa səbəb olan bütün infeksiyalar Apgen Genetik Diagnoz Mərkəzində ən müasir üsullarla həyata keçirilir. Mərkəzimizdəki müayinədən sonra əgər hər hansısa bir infeksiya tapılarsa, bu infeksiyanın müalicə olunmadığı halda hansı fəsadları gətirib çıxaracağı barədə pasientlər hər zaman məlumatlandırılır.